valideynlər xüsusilə övladın gələcəyini mənim kimi həyəcanla düşünəndə başı şişib qazan boyda olan atalar, analar. Sizə Eduqrata təhsil mərkəzi haqqında məlumat vermək istəyirəm. Bax, gördüyünüz bu gözəl dostlarımız Eduqrata təhsil mərkəzində yüksək balla planlaşdırdığı, arzuladığı liseylərə, ali məktəbə qəbul olan dostlarımızdır. Siz də istəyirsiniz, sizin övladınız şəkli burada olsun. Şəkildən əlavə, övladınız arzuladığı liseyə, ali məktəbə, nə bilim, xaricdə təhsil almağa yollansınlar, onda mütləq yolunuzu Eduqrata təhsil mərkəzinə salın. Necə ki, mənim də yolum buradan düşdü və mənim balam hal-hazırda Eduqrata təhsil mərkəzində liseyə qəbul olmaq uğrunda mübarizə aparır. İndi görüm onun qabiliyyəti nəyə çatır? Müəllimlərdən çox razıyam, ona görə sizə sonsuz təşəkkür bildirəm. Eduqrata sizin övladınızın gələcəyini elə bax, sizlə bərabər qurmağa başlayın. Eduqrata təhsil mərkəzinə və xüsusilə zəhmətkeş müəllimlərə sonsuz təşəkkür bildirirəm. Eduqrata, məni bura qoyardı. Silahlı Qüvvələr gününüz mübarək. Bilik Saatı və mən Aytən Səfərova, əziz hörmətli izləyicilər və Eduqrata Təhsil Mərkəzi, onun rəhbəri, direktoru, daha dəqiq olum. Dostlar, Cəlal Cümşüdü bugün studiyamızda qonaqdır. Cəlal bəy, xoş gördük sizi. Necə də əhvalınız indi? Əladır. Uzun bir tədris ilindən sonra, ağır bir tədris ilindən sonra mən bilirəm ki, yayda belə Eduqrata işsiz bəli olmur. Və necədir indi hal-hazırda? Hazırlıq, mən bilirəm ki, abituriyent hazırlığı üzrə xüsusilə ixtisaslaşıb sizin təhsil mərkəzi. Hazırlıq prosesi necə gedir və ümumiyyətlə bu mövsümdə valideynlər hansı xüsusi bir fürsətlərdən istifadə etməlidir? Hər kəsi salamlayıram, çox sağ olun. Bəli, qeyd elədiyiniz kimi, ümumiyyətlə ölkəmizdə imtahan deyəndə hər kəsin ağlına birinci abituriyentlərin, yəni universitetə qəbul imtahanı yada düşür, birinci o xatırlanır, sonra digər imtahanlar onun belə dedə ardınca gəlir. Çünki bizim cəmiyyətimiz üçün ali təhsil almaq bu kifayət qədər yaxşı, nüfuzlu və faydalı bir belə deyək də həyat yolu hesab olunur. Ona görə də bu aktualdır və valideynlər hər biri istəyirlər ki, onların övladları ali təhsil alsın, ali təhsil ocaqlarında yetişsin, puxtələşsin və s. Və bu hazırlığa övladlarını cəlb edirlər. Bildiyiniz kimi, ali təhsil ocaqlarına qəbul imtahanı, blok imtahanı 2 cəhd üzrə keçirilir. Birinci cəhd artıq keçirilib, ikinci cəhd yaxın zamanlarda keçiriləcək və şagirdlər hal-hazırda bu prosesin içərisindədirlər. Bəziləri artıq birinci cəhdə işi həll edib qoyublar bir kənara, bəziləri isə öz hədəflərinə çatmaq üçün ikinci cəhdə də öz şanslarını bir daha yoxlayacaqlar. Və bu dönəmdə xüsusilə 600-dən yuxarı bal toplamaq istəyən abituriyentlər, 500-lərdə olanlar çalışırlar ki, ikinci cəhdə 600 balı keçsinlər. Mənim son dövrlərdə müşahidə elədiyim nədir? Məsələn, bizim vaxtımızda bir dənə imtahan olurdu və o elə iyul ayında olurdu, hansı ki, ikinci cəhd indi həmin vaxtda olur. Biz elə iyula kimi möhkəm hazırlaşırdıq. Yəni, yorulmaq yox idi, həvəsdən düşmək yox idi. İndi bu son dövrlərdə, abituriyentlərdə mən bunu çox müşahidə edirəm ki, onlar birinci imtahandan sonra özlərini çox yorğun hesab edirlər. Əlbəttə ki, bu normaldır, onların yorğun olmağı normaldır, lakin bunu bir uzun məsafəli bir qaçış yarışı kimi hesablasaq, məsələn, insanlar görürsünüz 2 kilometr, 5 kilometr, məsələn, ərazidə qaçış yarışları keçirilir, marafon qaçışları gedir. Həmin yarışlarda da son tur ən ağır, ən ağrılı, ən çətin olur və amma ən vacibi son turdur. Sonuncu turda ən yaxşı qaça bilən gedib finişi keçir və hətta o qalib də ola bilər. Ona görə hər zaman deyirlər ki, son 400 metrə ən vacibdir. Bütün enerjini elə bölməlisən ki, son 400-də ən güclü enerji qoya biləsən ortalığa və ən sürətli qaça biləsən. Bu da həmin dönəmdir biz deyə. Yəni, ümumiyyətlə imtahana bir ay
son o həmin məqamı bizim üçün əks elətdirir, o son 400 metrəni və həmin dövrdə o ikinci nəfəs açılmalı, ikinci nəfəslə şagirdlər biraz daha möhkəm prosesə getməlidirlər. Necə olmalıdır Cəlal bəy? Valideynlərin burada məsuliyyəti, onların rolu necə olmalıdır? Valideynlərin birinci növbədə rolu ümumiyyətlə şəraiti təmin eləməkdir. Valideynlər şəraiti təmin eləmək deyəndə elə bilirlər ki, yedizdirdim, içizdirdim, məsələ həll oldu. Yox, bu deyil. Bu yaşamaq üçün tələbatdır. Bu oxumaq üçün tələbatdır. Bu oxumaq üçün tələbat deyil. Bu yaşamaq üçün tələbatdır. Oxumaq üçün şərait ondan ibarətdir ki, mənim anlayışıma görə ümumiyyətlə dərs oxumaq part arxasında olmalıdır. Necə ki, işi evdə yeyib iş işləmək, evdə ev işləri görürsən, evdə çalışırsan, ailə ilə bağlı işlərlə məşğul olsan, nadir hallardan işlə bağlı evdə müəyyən işlər görürsən, amma işi əsasən insan işdə görür. Dərs oxumaq da part arxasında olması daha məqbuldur. Çünki bu bir psixoloji bir yanaşmadır da. Parta o ambiyansdır. Kökləyir artıq. Bəli. İndi evdə uşaqlar kravatda, üzr istəyirəm, uzanır, dərs oxuyur. Bunun effektivliyi mənə görə biraz daha aşağıdır fikrimcə. İndi bu insandan insana dəyişə bilər. Bəlkə kim üçünsə bu komfort zonadır. Valideynlər əsasən burada nə etməli? Valideynlər təqibatı düz tutmalıdırlar. Yəni şərait yaratmağın elə özü təqib eləməkdir prosesi. Valideyn təqib eləməlidir, övladının səhvləri ilə bağlı onun üzərində işləməlidir. Yəni ona dəstək olmalıdır prosesdə. Məsələn, gəlmək, baxmaq lazımdır ki, oğul, qızım, məsələn, riyaziyyatdan və ya ana dilindən sən işlədin. Məsələn, baxır, görür ki, onun övladı biraz dağınıqdır. Məsələn, bir dənə dəftəri var, 5 dənə fənni orada işləyir. Məsəl üçün, onun üçün dəftər təmin eləməlidir. Bu bir şəraitdir. Ona deməlidir ki, bax qızım, bu ayrı dəftər, bu fən üçündür, bu fən üçündür. Sənin üçün qayda dəftəri bu olmalıdır. Sənin üçün test dəftəri bu olmalıdır. Yəni, yazıb pozacağın dəftər bu olmalıdır. Ki, düzdür, bu son bir ayda olunacaq işlər deyil. Bu əvvəldə görüləcək işlərdir. Lakin ümumi mən yanaşdım bu sualınıza ki, bu məqamda valideyn, yəni bu prosesə dəstək olmalıdır, yəni təqibatda olmalıdır ki, sonra o birlikdə yoxlamaq lazımdır. Məsələn, bəzən valideyn deyir ki, valla mən özüm oxumamışam, mən bilmirəm, bu əla fürsətdir. Siz oxumamısınızsa, əziz valideyn, siz oxumamısınızsa, elə əla fürsətdir, öz övladınızla oturun, siz də oxuyun, ona göstərin ki, bu mümkündür. Onu göstərmək lazımdır ki, bu mümkündür. Yəni, valideynin dəstəyi, valideyn, bilirsiniz, dəstək deyəndə yenə deyirəm, yedizdirib, içizdirməyə dəstək bilir də, bu dəstək deyil. Dəstək odur ki, sən onunla hansısa bir çətin situasiyaya düşürsən və oranı aşırsan, bu əsl dəstəkdir. Yəni, onun beynində artıq bu mərhələ aşılmış olur. O başa düşür ki, bunu eləmək mümkündür. Əsas məqamlardan, yəni valideyn prosesə dəstəkləyici mövqe almalıdır. Ki, filan sualda sən haradasa fəndə çətinlik çəksən, gəl bunu birlikdə oxuyaq. Gəl buna birlikdə baxaq. Lazım deyil hər gün bunu eləmək. Sözsüz ki, bunu müəyyən bir periodda eləsəniz, o reysə düşənə kimi, ondan sonrası özü axıb gedəcək. Bu, valideynin rolunu belə də qismən mən bu cür ifadə eləyə bilərəm. Burada son xüsusilə bir ay dönəmində, yəni imtahana az qalmış dönəmdə şagirdin özünün üzərinə çox iş düşür. Yəni, nə valideyn, nə müəllim. Artıq o son, o 400 metrədə o raketin o bütün şeyləri, halqalara çıxır, o son özü qalır. Orada şagird özü təkdir. Tək olmalıdır. Özünü tək qəbul eləməli və başa düşməlidir ki, burada özü ilə baş-başa bu mərhələni adlamalıdır artıq. Ona bütün dəstəkləyici qüvvələr artıq yoxdur. Özü ilə qalmalıdır və burada o nə etməlidir? Orada bütün zəif cəhətlərini və güclü cəhətlərini analiz eləməlidir şagird və imtahana hazırlıq bir vərdişdir. Vərdiş nə deməkdir? Vərdiş odur ki, biz əsasən test imtahanı veririk və test imtahanı bir vərdiş tələb eləyir müəyyən məsələlərdə və ona görə də şagird bütün hansı fənlər üzrə ki, imtahan verəcək, o fənlər üzrə bugünə qədər işlədiyi testləri qoymalıdır əlinin altına. Onları başdan axıra kimi bir daha işləməli, orada olan səhvlərini aşkarlamalı, o səhvləri
müəllimdən soruşum, nə bilim Əlidən soruşum, Vəlidən soruşumla yox. Kitabda axtarıb özü tapmalı, onunla mübarizəni baş-başa eləməlidir. Məsələn, 10 dənədən 9-unu tapdı, biri qaldı da, ha eləyir, tapa bilmir və vaxt itirir, çünki vaxt burada çox vacib məqamdır. Bu halda bəli, biz mentor, müəllim, bir dəstəkləyici kim varsa, məsələn, sinif yoldaşım, ondan soruşub dəstək almaq olar. Bu mümkün, yəni lazımdır ki, prosesdə çox vaxt itirməyəsən. Lakin əsasən özü tapmalıdır, o sualla özü vuruşmalıdır. O halda o ciddi vərdişlərini bir daha belə dedə ön plana çıxardacaq və bu ona imtahanda da mübarizə ruhunu ona möhkəm verəcək. Yəni o ciddi bir özgüvən əldə edəcək. Əgər elə birinci səhvdə dosta zəng oldusa, imtahanda həyəcanı idarə edə bilməyəcək. Çünki imtahanda dosta zəng yoxdur. Kimdən soruşsun? Bu mümkün deyil. Ona görə də həyəcan biraz daha artacaq və bu vərdişdir də, o vərdiş eləyib ki, kimdənsə soruşsun. Bunu üstünə keçə bilsə, imtahandakı həyəcanın böyük hissəsini şagird üstündən gələcək. Yəni, bu məsələni həll eləyəcək. Və valideynlərlə bağlı bir dənə də əlavə not düşüm ki, xüsusilə son, yəni imtahana az qalmış müddətdə övladını özü ilə baş-başa qalmağa şərait yaratmaqları da çox faydalıdır. Yəni, bu müddətdə onu şənliyə, toya, ad gününə və s. bu tipli çoxluq olan insan mühitinə salmamasında fayda var. Ona görə ki, bilirsiniz, hamının gözü səndə olur, hamı səndən soruşur ki, imtahanın necədir vəziyyət, hazırsanmı, nə bilim, bilməm. O artıq onu yükləyir. Şagird, bilirsiniz, özündən çıxır, başqaları üçün savaşmağa gedir. Lazım deyil də, burada özü üçün savaşmalıdır. Bu savaş onun savaşıdır. Bu, yəni başqası üçün bir verəcəyi savaş deyil. Ona görə də bu müddətdə biraz daha mental sağlığına, biraz daha yox, çox-çox daha mental sağlığına valideyn diqqət eləməlidir bu prosesdə. Cəlal bəy, valideynin rolundan danışdıq, abituriyentin öz rolundan danışdıq, amma müəllimlərin də rolu burada az deyil. Müəllimlər, bax, bu imtahana hazırlıq prosesində hansı rol oynayırlar? Eduqrata müəllimləri ümumiyyətlə necə seçir? Müəllimlərin rolunu belə balaca bir hekayə ilə deyim, bir zavodda bir belə deyək, mexaniki aparat xarab olur, eləyirlər onu düzəltmək, onu düzəldəmirlər, hər nə qədər ustalar gəlir onu düzəltməyə, düzəldə bilmirlər. Ən nəhayət bir dənə deyirlər ki, bir nəfər var, onu çağırın, o gələcək. Adam gəlir, uzun müddət belə tur atır o aparatın ətrafında, o mexaniki maşının ətrafında, nəhayətində bir çəkicini çıxartır, bir dənə yerə vurur və aparat işləməyə başlayır. Və nəticədə yaxşı bir məbləğdə qonorar istəyir bunun üçün. Onlar da deyirlər ki, qardaş, sən bir dənə çəkic vurdun da, bir çəkicə görə bu qədər qonorar axı çoxdur. O da deyir ki, o qonorarın 1 manatı çəkicdir. Yerdə qalan, məsələn, 999 manatı onu hara vurmağı bilməkdir. Müəllimin prosesdə rolu budur. Bəzən valideynlər, baxın, onun müəllimin rolunu o çəkic qədər bəsitləşdirirlər. Bunu eləməmələri lazımdır. Çünki müəllimin rolu çox izafidir də, onu hesablamaq çox çətindir. Həqiqətən müəllimin rolu çox böyükdür və müəllimlər də bu prosesdə ən güclü təqibatçı və yol göstərən olmalıdırlar. Şagirdləri fərdi qaydada çalışmağa, bayaq dediyim kimi, yəni şagirdi təşviq eləməlidir ki, bu problemi özün axtar, tap, daha çox, yəni məcbur qalmadığın müddətcə məndən soruşma, yəni özü. Daha sonra müəllim komanda işini təşkil eləməlidir, şagirdlər arası bu dialoqu yaratmalıdır ki, bir-birinizlə məsələni həll edin, tapa bilmədiyinizi mənə gətirin. Niyə? Prosesdə də öyrətmək 2 dəfə öyrənməkdir. Bir-birinə öyrədən şagirdlər özləri də prosesdə öyrənirlər. Müəllim, yəni liderlik eləməlidir prosesə, yəni komandanı bir ciddi mentorluq eləməlidir və gələk sualın ikinci hissəsinə ki, Eduqratada biz bu prosesi necə həll edirik, yəni necə seçirik müəllimləri. Sözün düzü, biz Eduqratada hər zaman çalışırıq ki, gənclərin önünü açaq, gənclər üçün şərait yaradaq, onlar özlərini bir platforma kimi burada göstərə bilsinlər bizim mərkəzimizdə. Bu mövzuda həmişə açıq, qapımız açıqdır. Bütün
yeni məzun olan pedaqoji ixtisas sahibləri rahatlıqla bizim mərkəzə müraciət edə bilərlər. Biz onlar üçün əlimizdən gələn ən yaxşı şəraiti yaratmağa hər zaman hazırıq. Bu öz yerində və burada da marağımız nədir onu izahında başa düşəcəksiniz. Yəni seçim kriteriyalarımız necədir? Müəllimlər ümumiyyətlə 3 mərhələdən keçirlər. Onlar birinci imtahan verirlər. Biz imtahanda onların bilik səviyyəsini müəyyən dərəcədə ölçürük. Onlar daha sonra bir müsahibə mərhələsində olurlar. Sonra isə şagirdlərlə birlikdə bir açıq dərs alırıq müəllimlərdən ki, ümumi ölçə bilək müəllimin bədən dilini, göz kontaktını, səs tonunu, ümumiyyətlə o sinifi necə idarə eləyir, şagirdləri nə qədər görə bilir sinifdə. Bilirsiniz, baxmaqla görmək arasında çox ciddi fərq var. Müəllim demək də adam var, o baxır, sadəcə adam var, görür, sinifi oxuyur. Buna görə də biz o görə bilən müəllimi axtarırıq. Burada əsas kulminasiya nöqtəsi müsahibə hissəsində olur. Biz müsahibədən müəllimin o enerjisini ala bilirik ki, içində öyrətməyə və öyrənməyə sevgi olan, o belə ciddi, belə səyi, səriştəsi olan insanı tapanda onun bilik və bacarıqlarını ona sonradan biz verə bilirik. Amma o içində sevgi olan adamın yeri içində olsun da onu sonradan vermək çox çətindir. Ona görə sevgi dolu, fədakarlığı belə olan insanları çalışırıq, seçək ki, onlar o uşaqlara öz balaları kimi, bu millətin gələcəyi kimi o başa düşsün ki, burada onun savaşı ümumi savaşdır. Yəni o tək yəni özü üçün savaşmır. Yəni özü üçün savaşan yox, cəmiyyət üçün savaşan müəllim axtarırıq. Belə deyək, yəni belə ümumi bir konsepti desəm. Ona görə də maraqlıyıq ki, universiteti yeni bitirən məzunlar gəlsinlər ki, biz bu dəyərləri onlara aşılaya bilək, onların iş əxlaqını bu cür formalaşdıra bilək ki, onlar bunu dərk eləsinlər ki, biz burada cəmiyyət üçün savaşırıq, cəmiyyətin belə deyək, faydası üçün burada savaşırıq, yaxşı bir mübarizə içərisindəyik. Bu halda inanırıq ki, müəllimlər o uşaqlara çox əla toxuna bilirlər. Bu hissədə biz qələməmiz böyük olur. Əziz hörmətli valideynlər, hörmətli izləyicilər, mən qeyd etmək istəyirəm ki, 2025-26-cı tədris ili üçün hazırlıqlara qeydiyyat davam edir. Eduqrata təhsil mərkəzində erkən qeydiyyatdan o qədər həyəcanlanıram ki, çünki o imtahan barədə danışdıq və sair dostlar, bəli. Deməli, 2025-2026-cı il üçün hazırlıqlara qeydiyyat davam edir. Erkən qeydiyyatdan keçərək büdcənizə 20% qənaət edə bilərsiniz. Zənimcə, bu çox gözəl bir fürsətdir. Və hər hansı bir əlavəniz varmı? Əlavəmiz bundan ibarətdir ki, ümumiyyətlə valideynlərdən xahişim budur ki, valideynlər hər zaman müəllimlərə etimad göstərsinlər. Müəllimlərin zəhmətini dəyərləndirmək ona gül almaq, ona hədiyyə almaqla deyil. Müəllimlərin zəhmətini dəyərləndirmək, onların yanında olmaq, onlara daim təşəkkür və şükranlıq içində olmaqdan keçir. Müəllimə şükranlıq duya bilən valideyn mütləq o enerjini öz övladında tapır. O belə deyək də müəllimdən onun övladına hər zaman doğmalıq hiss eləyəcək və o da özünə çox yaxşı nəticələrlə yekunlaşacaq. Çünki imtahanda uğurluluq yəni toplanılan balla deyil, o ondan sonraki proseslərdir. Yəni şagird 300 balda yıxsa, 500 balda yıxsa, onun dünəni ilə bugünün müqayisə eləyib, onun uğurluluğunu orada biz müşahidə edə bilərik. Yəni 300 bal yığdı, bu pisdir, 500 yığdı, bu yaxşıdır demək, bu biraz nisbi anlayışdır. Ona görə də valideynlər müəllimlərini, övladların müəllimlərini və öz övladlarını mütləq dəstəkləsinlər. Çox təşəkkür edirəm Cəlal bəy. Əziz hörmətli izləyicilər, hörmətli valideynlər, hörmətli şagirdlər varsa, nəzərə alın ki, 2025-26-cı tədris ili üçün Eduqrata təhsil mərkəzində hazırlıqlara qeydiyyat davam edir. Erkən qeydiyyatdan keçərək büdcənizə 20% qənaət edə bilərsiniz. Studiyamızın qonağı isə Eduqrata təhsil mərkəzinin direktoru Cəlal Cümşüdü idi. Çox təşəkkür edirəm sizə və kiçik bir fasilə ayrılırıq. Yenidən birlikdə olacağıq.